Bugün də havamız belə yağışlıdır. Gecə bütün gecə yağış yağıb. Onu da deyim, bugün 19 mart, ilaxır çərşənbəsidir xanımlar. Videonu geç paylaşmış olsam da hər birinizi ilaxır çərşənbənizi təbrik edirəm. Qarşıdan gələn, yəni sabah da Novruz bayramıdır, baharın gəlişidir. Baharın gəlişi münasibəti ilə hər birinizi təbrik edirəm əzizlərim. Hər günümüz gözəl keçsin, hər günlərimiz bahar təravətli olsun, xoş xəbərlərlə dolu günlər yaşayaq hər zaman. Həmçinin də elə baharın gəlişi ilə də gözəl-gözəl günlər olsun hər birimizin evlərimizdə, ailələrimizdə. Və Allah bütün tutulan orucuları qəbul etsin. Hamımız niyyətliyiz, çoxlarımız. Allah orucularımızı da qəbul etsin, əzizlərim. İnşallah Ramazan bayramına da Allah ömür versin. Dualarımızı, namazlarımızı Allah'ım qəbul etsin xanımlar. Keçək evə, belə soyuq havadır bugün. Tosoranımız da həmişə iş başında. İndi qoymuşam ki, mətbəxtdə biraz işim var. Onları görüm, mətbəxtdə tosoranlayacağım. Axşam götürmədim. Belə xanımlar, burada düzmüşəm. Belə şəkər buranı hazırlayıb qoymuşdum pişən günü. Paxlavanı da pişən günü hazırladım, belə qoydum, üzərində streçlədim. Paxlavalarımız da belə alındı, bu il çox xoşuma gəldi, rəngi qəşəng oldu. Yəni, mən belə xoşlayıram xanımlar. Çünki az qızarmış götürəndə içi xəmir kimi olur. Mən onu da elə də bəyənmirəm, baxın, belə qəşəng olur. Üzü də belə tünd, içi də qəşəng pişmiş olur. Belə bu qabımı da dünən hazırladım. Bunu yığılıb götürürəm də, karıbqasına qoyuram həmişə. Dünən axşam quraşdırdım, sonra... Dünən yumurta boyadım, belə hazır. Bunlar neçə ildir şkafımda var, istifadə etmirdim. Neçə ildir bilmirəm. Axar dedim, bu ona boyum. Təmbəli yetdim soğanla boyamağa. Mən soğanla boyamağı daha çox sevirəm. Rənglənməni heç sevmirəm. Nə bilirəm, içində keçəndə o, nə bilim, ziyanlı bir şey ola bilər. Sonra bu xurmanı dünən şifanirdən imama mənə yaylıqda gətirmişdi ziyarətdən xanımla. Yaylıq mı deyim, şal, şal kimdir də. Dünən şifanədə paltar götürəndə görəm şalınan olan klokun içindədir, yadımdan çıxıb qalıb. Bu xurmadı ümrə ziyarətindən mama gətirmişdi, bizim də hərəmizə bir karıbqa belə gətirmişdi. İndi bunu da çıxartdım, süfrəyə qoyacam bundan da. Belə o qabı da keçən dəfə də çəkdim, bunu Rafa Sədirəkdən aldırdım, gətirdi. Buralarda 10-12 manatdır, amma Rafa Sədirəkdən aldı, daha doğrusu şirniyyat bölümündən. Deyir, 5 manata aldım. Belə, axşam da getdi yenə bura meyvə tərəvəz alışverişinə, bəzi çatmayan şeyləri almağa belə bir səməni aldım. Amma bu, evdə olan xanımlar, yəni daim izləyicilərimiz xatırlayar, Nuray hər Noruz bayramında bu abadoku başına taxırdı. Hə, indi bunu belə, burasında bərk edəcəm, elə-belə keçirdim axşam. Hə, bunu belə bu səməninin başına, ətrafına belə doladım. Bu səmənini 1 manata aldıq. Bunu xonça hazırlayacağım. O xonçanın içində də səməni qoyanda xoşlayıram. Və birdən də belə səməni aldıq xanımlar. Baxın, belə elə gözəl səmənidir. Bunun əsas atributu olan üstündə bir quş var idi. O quş yolda düşdü xanımlar. Bunu 10 manata satırdı. Amma bizə indi bilmirəm, tanışdığa görə dedi ki, 8 manata verdi. Rav dedi ki, gəl maşın, tutaq maşına gedək, veşimiz də çox idi da, var idi, xeylaq, meyvə tərəvəzi almışdıq, başqa alışverişimiz də var idi. Dedim, yox, gəzə-gəzə gedək də, hər dəfə maşına gedmək, bu dəfə yana əlimizdə apara biləcəyimiz qədər idi də veş. Elə gəzə-gəzə gəldi, sevinç, evə gəldim, gördüm, quş yoxdur, üstündən quş düşübdü. Qeşək bülbül var idi üstündə xanımlar, onu da yolda salmışam. Həndə evdə güllər var, bəlkə əlavə üstünə güllər qoyaram, qoymaram, yəni belə bəlkə də qalar. Hə, belə, bu da səmənimizdir. Belə. İndi uşaqlara dedim, bayaqlar gətirdilər, bütün aldıqlarımız dedim, gətirin mətbəxə düzün. İndi mən hazırlayacağım, bu qabları dolduracağım, meyvə qabıdır. Yəni, bəb qabları doldurub bu süfrəni hazırlayacağım, şirniyyat süfrəsi bu süfrədə duracaq həmişə. Yəni, bayramın sonuna qədər də belə deyim, qonaqlarımız olur, gələn gedən olur, həmişə süfrəm belə hazır olur. Yalnız çay belə gətirirəm hazır, çay belə içilir. Belə, bir də dünən belə qabları çıxardanda bu meyvə qabını çıxartdım, ora qoyuram aşağıda, orada çox qablardı, belə üst-üstə yığılıb yer dağırdı deyə. Onu çıxartdım, bir də bu qabı da çıxartdım, dedim ki, böyük şikolat qabına qoyum da, şikolatları bu böyük qaba qoyum. Bunu belə götürdüm, gördüm altı yoxdur, altı da qalıb belə.
Bu xanımla kley ilə yapışdırılmışdı. Burasında kley kimi şey idi. Belə qopartdım. Elə arxa tərəfində də. Belə kley kimi bir şey idi. Qopartdım. Yəni heyf bu belə qopu. Bilmirəm indi bunu. İndi siz baxarsınız. Siz yazana qədər rəf düzəltməsən. İndi məsləhət edərsiniz. Bunu neylə düzəltmək olar? Neylə bərkitmək olar? Xanımlar bilmirəm. Rəf baxdı. Yəni adı kley ilə yox. Rəf deyə beləncə eləyəcəm nə olar ki? Beləncə istifadə etsəm də kişi xaylaq deyirəm arıq belə olmaz axı. Birincisi vacib deyil, mütləq deyil, evdə başqa qənd qabları var da, konfet qabları var. Prosto düzəlməyini istəyirəm də, nə bilim deyə görək. Sizlər də bildiyiniz yönləri yazarsınız xanımlar, necə düzəltmək olarmı, nə ilə yapışdırmaq olar. Belə. Bu qabı aparacam mətbəxə, qabları aparacam mətbəxə. Gidək hazırlayaq, içlərini dolduraq. Allah hər birinizin süfrələrinizi hər zaman dolu etsin. Bütün qablarınız necə deyim, hamısını həmişə içib, bol rozi ilə halal qazanmış, rozi ilə bol olsun xanımlar. Belə, burada meyvələr də buradadır, bunu da götürüm. Nuray edim, gəlsin o qabları da gətirsin. Artıq keçək mətbəxə. Bunları. Ayrı başqa, nədir ata, mən də evdəyəm. Deyil görəsən, mamam neyinir, hardadır. Meyvələr də budur, yuvacan bunları da. Belə uşaqlar gətirib bura düzüblər, demişdim gətirin. Bu da yeni klyonkamızdır, indi birinci klyonkanı salacağım. Belə, bu da yeni klyonkamız. Ən sadə olan buydu içində xanımlar, güllü çiçəkli istəmədim belə. Baxın, bəlkə də bilmirəm, siz videoda hiss edərsinizmi? Baxın, buralarda belə kəsiklər var, o vaxt Rauf əti doğradı burada. Ondan sonra elə bir izlər qaldı. Stolu belə silirsəm, dəsmalla belə-belə söz xış-xış edir, xoşum gəlmir. Düz elə böyük bir fəsadı yoxdur, amma yenə də yüngül dursə, baxın, belə-belə rahat deyil. Qoğaldan səhər yediyik, xanımlar. İmsak oyananda. Deyəsən, 20 dənə almışdı, səhv etmirəmsə, 5-5 idilər. Nəysə belə, bu da evdə olan belə güllərim var, xanımlar. Bu səməni qabıdır. Bu keçənlik səmən idi. Bilmirəm hansı ildə aldığımız səmən idi. Sə qabını belə saxlamışam. Evdə belə güllərim də var. Bir də belə şamlar var. Xanımlar deyirlər, keçənlik yazmışsa ki, şamı bu ilə həmin ki, il yandırmaq lazımdır. Yəni, mən bunu özlüyümdə xanımlar şam kimi, bilmirəm də, hardasa, necə deyim, yumurtamı kimi, belə bəzək kimi istifadə edirəm də bunları. Hansısa il belə yandırıb yapışdırmışıq. Yəni, belə aksesuar kimi istifadə edirəm. Belə. Belə, burada padnosu qoymuşam. Baxın, belə, bu padnosda. Bündə bugün pişirəcəyim yeməkdir. Belə, aş dəmləməyəcəm bugün çərşənbədir, xanımlar. Hər üç çərşənbədə dəmləmişəm. Aşı sabah bayram gün dəmləmək istəyirəm. Bu mənim padnosumdur. Bu ata evindən gələn padnosdur, xanımlar. Belə, qeyradi bir şey yoxdur. Sadəcə olaraq, mən nə qədər, nə cür süfrə bəzəkləri olsa da, mən belə bir xonça bəzəməsəm, nə bilim, bayram ilə bil mənə, bayram süfrəsi belə, mənə yaxşı belə çatmır da, həmişə bunu da bəzəmək istəyirəm. Qozunu, fındığını, konfetini, şirniyyatlarını belə, ortasında səməni qoyuram. Hə, mənim üçün əsas bu xonçadır. Yəni, bu cehiz deməzdir, yəni, sırf mənim üçün alınmayıb, ata evimdə olan padnosdur, köhnə padnosdur. Hə, bunda da, yəni, dəyən bacılarımda da var. Hə, mama nəsə həmişə alanda çox alardı. Hər şey alanda çox alırdı. Mən də bunu gətirdim ki, dedim, mən də istəyirəm, mən də olsun. Belə xonça bəzirəm. Hər il mən bunda bəzirəm, xanımlar. Belə axşam dəndə avokado aldıq, xanımlar. Da bugün sərim saxda kəsmədik. İndi axşam kəsib dadına baxarıq. Bəlkə sizin üçün gülməliyik gələr, amma mən hələ bunun dadını bilmirəm. Özdə biri 3 manatdır. Elə birini götürdü, rəf diksini götürdü. Dedim, bəlkə bəyənmədik, çiyə bilmədik 3 manat. Niyə veririk ki? Axşam iftar açandan sonra kəsib dadına baxarıq, görək necə bir şeydir. Almağa, yeməyə dəyərmi? Zövqümüzə uyğunmu olar? Belə. Bu da avokadamız, bu da belə. İndi mən o qabların hamısını gətirim bura. Bu şəkər buradır, burada paxlavadır. Gətirim, başlayayım onların içini doldurmağa, süfrəni hazırlamağa, xanımlar. Belə, bugün bilmirəm, yenə çəkiliş edərəmmi? Sabah bayram günüdür, 20-si... Mart sabahda elə bir
Qeyri-adi nəsə belə, məncə çox yemək yetmək istəmirəm. Aş yetmək istəyirəm, aşqaralı aş istəyirəm bir dənə. Bir də paytaxt salatı bəlkə hazırladıq. Belə, yəni planımda olan bunlar ikisidir. Hə, bəlkə yayla çorbası da edərəm. Bugün sulu yeməyimiz yoxdur. Bugün qızartma olacaq. Qaz əti bir kulokla qalmışdı. İki hissəyə almışdı onu. Birini pişirmişdim, biri qalmışdı. Çıxartdım ki, onu da bugün kartoşka ilə qızardaq. Qaz ətini iftarda. Həm çərşənbədir bugün. Hə. Belə sabah da aş dəmləmək istəyirəm inşallah birlikdə hazırlayarıq. Bir də paytaxt salatını hazırlayaram, onu da çəkiliş etmərəm. Belə əzizlərim görək necə hazırlayacağım mən süfrəmi. Allah hər birinizin süfrələrinizi yenə təkrarən deyim. Hər birinizin süfrələrinizi hər zaman bol bol etsin. Bol və halal qazanılmış nemətlərlə bol etsin əzizlərim. Belə mən işimə başlayayım. Xanımlar, bayaqdan hazırlıq edirəm. Süfrəmizi bu cür hazırladım. Bir daha deyirəm, Allah hər birinizin süfrələrinizi hər zaman bol etsin. Əzizlərim, hazırladığım şirniyyatlardır. Bayram çərəzləri aldıq. Quru meyvələr aldıq. Belə şirniyyatlar, konfetlər. Onları belə süfrəmizi hazırladım. Bir dənə də belə xonca da hazırladım. Bir dənə xonça hazırladım. Gülafət bacım gilə apardıqlarını da çərşənbələrini, bayramlarını təbrik etdik. Duyğu ilə dağlar balam üçün bir dənə xonça hazırladıq. Getdik Nurayla təbrik etdik. Gəldik onlarda. Onlar ayın 20-si rayona gedirlər. Şəkiyə gedirlər, Oğuza gedirlər. Yəni analarından, böyüklərindən qeyd edəcəklər. Həm Gülafət bacının qaynatası, qaynanası gilə gedəcəklər, həm atası, anası gilə gedəcəklər. Yəni bir yerdə qeyd edə bilməyəcəyi bayramlaşdıq. Gülafət bacı dünən bizi təbrik etdi, gəldi. Payı çox olsun. Çəkiliş etmədim mən. Hə, mən də Nurayla getdik, bir gün təbrik etdik, gəldik. Belə əzizlərim, bu da bizim bayram şirniyyatlarımız. Belə gedim mətbəxi mən səliqəyə salım. Axşam iftarımız üçün yemək hazırlayacağam. İnşallah çəkilişləri sabah davam edərəm. Biz bayramı 20-si martda qeyd edirik. 20-si, 21-i və ondan sonra tətil günləridir. Bizə qonaqlar gələ bilər. Biz nə bilim, bəlkə gedə bilərik, bilmirəm, elə bir planımız yoxdur. Yəni belə, kim gəlir, xoş gəlir. Mənə öz evimdə olmaq daha rahatdır. Uşaqlarımla, rəvana daha rahat evimdədir. Kim də istəyir, xoş gəlir. Hər zaman süfrəmiz, qapımız hər kəsə açıqdır. Allah hər kəsin ürəyinə görə versin. Eynən də bizim, Allah hər kəsin süfrələrini bol etsin. Bu bayram günləri bizdə, bizim üçün belə Ramazanlı günlərə qeyd təsadüf olunduğu çox xoş oldu. Əsas, hər şeydən də əsas oruç tutduğumuza çox sevinirəm. Ramazanlı ayı yaşadığımıza daha çox sevincliyəm. Allah hər birinizin oruclarınızı da qəbul etsin, əzizlərim. İnşallah, yenə təkrarən deyim, inşallah birlikdə Ramazan bayramı da qeyd edərik. O günlərə də qədər Allah ömür verər hər birimizə, inşallah. Yeni bir gündən salam, xanımlar, bugün də mart ayının 20-sidir. Belə çıxdım, yenə həyətdən çəkiliş edim. Hava da belə soyuqdur, xanımlar, hava çox dəyişdi. 2 saat 3-ə qədər belə yağış yağıb, güclü yağıb özdə. Hə, indi paltarlarım vardı, axşam elə yudum, ağları, qaraları indi sərdim. Dedim, buradan da sizlərlə açılış edim.
Düzdür, belə həyətdən də çəkiliş edirəm, amma divarlarımız belə kraskasızdır. Yaxşı görünür inşallah, sağlıq olsun, yayda Rauf yəqin ki kraskalayar. Kraskan mı, emulsiyam da bilmirəm ona nə deyirlər. Divarları boyar inşallah. Belə keçək evə, bugün görək nələr edəcəyik. Aram aram sizlərlə də çəkiliş, sizlər üçün də çəkiliş edəcəm əzizlərim. Hava çox soyuqdur, Gülafət bacı gül hazırlaşırlar, bugün rayona gedirlər. Hanımlar, indi isə yeməklər hazırlayacağım. Keçdi mətbəxə, dedim sizlərlə belə danışın biraz, işə başlamamış. Hanımlar, deməli, bugün mən istəyirdim aş dəmləmək ki, 20 mart mənim üçün bayram kimidir. Raf da dünənləri göbələk alıbdı və zəng elədi ki, göbələk, yəni gördüm ki, jülyen istəyir, nələr gedir də. Toyuğun sinə əti də onu da almışdı, ondan öncə almışdı. 2 kilo evdə var idi. 1 kilosunu dedim elə salata əlavə edirəm. 1 kilo da dursun da evdə. Nəyəsə lazım olar. Dedim daha heç nə lazım deyil. Çünki buzluqda qaymağım da var. İran qaymağı. Pendirim də var. Holland pendirinə bax, daha nələ buzluqda var. Yəni axşam dedə gəldi ki, yox da aş eləmə. Jülyen elə. Elə neçə dəfələrdir. Hər çərşənbədə pişirmişəm aşı. Hədir. Jülyen elə. Ürək istəyib də. Belə alıb gətirib ki, onu hazırlayım. Uşaqlar da sevdiklər, onu hamısı xoşlayırlar. Yenə işıqlarımız keçdi. Dünən bütün günü işıqlarımız yanıb sönüb, yanıb sönüb. Əsas da axşam, bütün axşamı. İşıq keçdi, cəsur. Hə, xanımlar. Deməli, jülyen hazırlayacağım yemək olaraq. Da, əsas o bayram deyəndə, yəni evdəkilər nə istəyirlər, xanımlar, onu hazırlayaq. Da, yəni, nə istəyirlərsə, onu hazırlayaq bayram deyəndə ki, Allah hər kəsin rüzisini hər zaman getirsin, xanımlar. Hər günümüz gözəl keçsin. Nə bilim, mənim üçün əsas odur ki, mənim günlük həyatıma rutini pozulmasın. Nə deməkdir bu? Yəni, Allah eləməsin, nəsə qeyradi bir işlər çıxmasın, Allah heç kimin həkimliyə getməsin, nəsə bir pis bir zəng gəlməsin, ki, nəsə pis xəbər eşitməyəsən, günlük rutinimiz davam eləməyi mənim üçün ən böyük nimətdir Allahdan. Yəni, pis bir şey həyatınızda baş verməsin, əzizlərinizdə, özünüzdə, nə bilim, belə. Elə onun özü bizim üçün elə bayram deməkdir. Heç nə, yemək olaraq elə jülyeni hazırlayaraq, indi salatın ərzaqlarını qoydum, paytaxt salatı hazırlamaq üçün xanımda. Bu da yumurtadır, o da kökünən kartofdur. Hə, bu da rafın göbələkdir, dünən alıbdır. Kahı da alıbdır, kahı da xoşluyur, özü alıb elə. Bilmirəm, bilsən, sədərəkdən alıbdır bunu, bazardan da. İndi nəyin ki bizdə, hamada kombilər söndü də, qaz baxı necə artdı. İndi kombi söndü, amma tez, dünən axşam necə dəfə, axşam yox, gecə idi, mənim işim çox idi burada. Gecə neçə dəfə yandı söndü, yandı söndü. İndi qoydum ki, növə dedim, birdən xalacı nək yanar. Nə qədər yandı söndü, hə, belə xanımlar. Faydaq saatini hazırlayaraq, qanəyini çəkim. Jülyeni hazırlayanda bəlkə belə telefonu bura yerləşdirirəm hazırlanmasını. Çünki çox hazırlanmışıq, kanalımızda var. Amma yeni gələn izləyicilər də olur da xanımlar. Onlar bəlkə izləmək istəyirlər, hazırlayarıq. Çünki belə hazırlıqdır ki, axşama iftara hazırlıq edirik. İftar zamanı iftarımızı açırıq. Belə, Allah hər birinizin orucularınızı, dualarınızı, niyyətlərinizi qəbul etsin əzizlərin. Bizlər də sizlərin içində inşallah. Belə, göbələyi təmizləmək. Hələ olar pişməyib də, olar pişinə qədər. Nə bayramadır? Bu çoxdur suyuna görə. Bu çoxdur. Nə daha yavaşda. Bu da toyuğun sinə ətidə indi çıxartdım. Bu 2 kilodur da. Elə bir, ya, bir kilosu salata gedəcək, 1 kilosu da jülyenə. Hələ əlim yəkdir. Bunu da axşam yiyərik. Hər gündə belə-belə 2, 3, 4, 5 biberlər alır, acistirdim biberdir. Oğul cəsir də yer, özü də yer. Bu da keçə sıyırıq, nöra pişirək, sabah da aş dəmləyərik. Bugün yeməyimiz olsun, stal içindən bu. Jülyen, sabah da aş dəmləyərik. Bir də bəlkə, nədir o? Yayla çorbası hazırlayarıq bəlkə. Al, bıçaq verəyim sənə. Belə, rəvaş qanda çəkərəm, yıxallar üçün rəvaş qanda çoxdan da çəkmirəm. Şəkər bura pişirdim, paxlava pişirdim, nə bilim, süfrə bəzədik, səsinə bax. Rəvaş qanda heç çəkməmişim, çəkərəm rəvaş qanda indi sizin üçün. Burada rəvan üçün xanımlar çay süzdüm.
Bir dənə paxlavanı belə doğradım. Revana bunu yedirdim. Çayla içsin. Sonra işimi görərəm. Burada da yumurtanı qaynatdım, süzdüm. Kahanı belə qoydum suya. Toyuğun sinətidir burada. Belə qoydum suya açılsın. Hə, revoşka. Burada da kartuşka ilə kök pişir. Yuxupela pişir. Kasplı təmiz yaman günə düşdü. Daşdı bayaq yumurta biraz. Sonra da burada işləyir. Xanımlar, mən götürdüm köhnə klyonkanı, elə müvəqqəti saldım. Şimdi burada iş gedəcək. Hələ təzə klyonkaya biraz hörmətlə yanaşaq. Üstündən saldım ki, baxın, belə banka falan qoyulur. Qoy hələ ki, köhnə elə əldə idi, uzaqda deyildi. Götürdüm, elə üstünə saldım. Sonra da göbələyi təmizlədi. Mən də gedim rəvan çayını içirdim. Rəvanı rahatlayayım. Sonra sizə biraz rəvaşqanı çəkim və mətbəximə dönüş edeyim. Belə gidək biz Revanın yanına. Gəldim, bir yağış. İşığı yandırırdım burada. Yağışın səsinə baxan necə. Hə, qapını bağlayayım, gedib Revana çay verim. Revan çay istəyir, çay istəyir. Ya bir mən harası gedirəm qapını açıb. Gəldim Revan, gəldim. Belə tərlədi. Gülə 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 ay Allah işdi. Qışqıra qışqıra gülə gülə. Tərlədi balam. Biraz da revanı çəkib xalalar üçün. Nə demək istəyirsən xalaları? Təbrik edirsən xalaların bayramını. Hə? Maç edirsən hamını. Yox, maç. Yox, maç. Maç, maç. Ay, şəhvəl, ay, şəhvəl. Tərləyirsən. Mən məlli başda tərlədim. O qədər gülürdün, o qədər gülürdün çay içəndə. Yadındadır. Baxın, bu da Revaşqadır. Revaşqa da sizin hər birinizin bayramınızı təbrik edir. Hər birinizə can sağlığı arzu edir. Bol rozi arzu edir. Bahar tərəvətli günlər arzu edir hər birinizin evlərinizə. Nə yaxşı ağıl uşağım var imiş mənim. Nə keçək oğlum var imiş mənim. Ağıllı balam var. Hə? Ağıllı, şirin. Ne geçeydi, baxın ne geçeydi, görürsünüz, ne yaxşı uşaqdır bu uşaq. Bu uşaq ne yaxşı uşaqdır bu uşaq, bu uşaq, bu uşaq. Nenə deyə, nenə? Nenə? Heçin demək istəmirsən? Heçin demirsən? Ağıllı olacaqsan? Hı? Sən məni yoxyaq, sən məni nazlı gəlin. İncə belində kəmər, baharın elçisidir. Bəzəklin əlbə gedir. Yurdum olsa yaz gəlir. Tez barışdın ki sənlər. Tali sizə yar olsun. Sevilənlər, sevənlər. Mən də Revanı sevirəm, Revan da məni sevir. Dişleri kupadılım, dişleri. Aç dişleri, dişleri. Elleri dişleme. Eleme pamakını, eleme. Krasavcik, ay krasavcik. Tembeş. Hara gidek, gidek gezmeye. Gidek gezmeye, hara gidek. Nənəsi gilə gedək, özgü hara gedək, hara istəyirsən getmək. Getmirik, Revan heç yer istəmir. Kim gəlsin Revanın yanına? Ah, kim gəlsin? Kim? Ata gəldi, ata gəldi işdə. Ata gəldi, ata gəldi, gəldi ata. Bu, elini dağıtdı. Ata gəldi, nə aldı Revana? Atası nə aldı Revana? Yox, utadı, nə aldı atası Revana? Atası gəldi. Gəl, sənin kalaskaya oturdu. Gidim yəmləmlər pişirəm sənin üçün. Hə? Hə. Gidək kalaskamızda oturaq. Hə? Hə. Ay, Kösay, gəl sənə. Gəlib salam versənə. Revanı güldürsənə. Revanın toyunu etsənə. A, uyruğu, uyruğu. Saqqalı it quyruğu.
Revan bir oyun eyler, kuzunu koyun eyler. Yığar bayram konçasın, keçelim toyun eyler. Ne danışın başka? Xanımlar, belə doğradıq. Artıq salatı Nurayla bir yerdə doğradıq. Burada kartoşkadır, yumurtadır, kökdür, turşu xiyardır, təzə xiyardır, toyuğun sinə ətidir. Toyuğun sinə ətinə bir dəfə hazırlamışdım. Xanımlar, çox xoşumuza gəldi. Ona görə indi də toyuğun sinə ətinə etdim. Soğan doğradım biraz. Şüydüm yox idi. Hə, bir də noxuddur. Başqa nə var? Şurada. Təzə xiyar, duzlu xiyar, toyuğun sinədi, yumurta, kök, kartof, noxud, soğan. Hadi qarışdırım. Toyuğun sinətini biraz duz əlavə etmişdim qaynayanda. Onu da deyim ki, jülyen da sinətini, yəni o 2 kilogram ətin hamısını qaynatdım xanımlar. Jülyen üçün də elə daha yaxşıdır. Yəni qızardacam təbii ki. Ay can, onu da deyim ki, təzə xiyarında, duzlu xiyarında, xırdaxıda doğradım, sonra suyunu sıxdım xanımlar. Süzəyə qoydum, doğradıqca süzəyə tökdüm. Ümumiyyətlə sonra yenə suyunu sıxdım. Nə qədər suyu çıxdı. Belə, birinci mayonez əlavə etmədən birinci qarışdırırım mən həmişə ki, qoy hamısı qarışsın. Ümumiyyətlə belə qarışıq doğradıq. Mən də doğradım, Nuray da doğradı. Hərəmiz birindən doğradıq, qarışıq kimi oldu belə. Can. Belə qarışdırdıqca açılacaq kartoşkalar bir-birinə yapışmış olur. Belə mayonezimiz də bir dənə budur. Görək çatarmı, çatmasa evdə biraz smetanda qalıb. Haradasa yarım bankayla, 100 qrama yaxın belə qalıb. 150 qram olar olmaz. Belə smetanlar hazırladım. Baxın, nə qəşəng qalandı. Biraz elə bil biraz quru kimi oldu. Baxın bu mayın smetanı da əlavə etdim. Baxın burasından ortasından idi hardasa belə. Onu da əlavə etdim. Baxın qəşəng oldu. Heç quru olanda xoşlamıram. Baxın belə olanda qəşəngdir. Çox da gözəl ətirlidir. Soğanı mən çox sevirəm paytaxt salatında. Düzdür zövqlər müxtəlifdir. Mən demirəm ki hamı soğan əlavə etsin. Amma şüyüt də olsa lap yaxşı olardı da neyinlik. Şüyütsüz oldu. Yəni soğan əlavə etdim. Belə geçəndə oldu. İndi bundan qazana yerləşdirim. Götürüm. Çıxan qabların hamısını yuyum. Özümü yuyacağım. Nuraya qoymadım. Böyük qablardır. Ləyənlər falan. Bir də axşama doğru iftara yaxın başlayayım. Jülyeni hazırlamağa. Jülyeni də toyuğunu pişirdim. Hazırdır. Göbələyi də təmizlənib. Bir dənə doğramaq qalıbdı. Yuf doğramaq. Salatı yerləşdirdim. Xanımlar bu qədər oldu. Bu bankanı da özünün içine koydum. Görürüz, baxın, kenarlarında mayonezler var, görürsünüz. Yani hayf olmasın da, elə bu bankanı özünün koydum. Belə, göz haqqınızı halal edin, əzizlərim. Bunu da biraz belə rəvaşqaya koydum. Görək, yerini. Revan elə belə yer, xanımlar. Çox elə xoşlanmır, salıb bir iki qaşıq yer. Xanımlar, bu jurnalin də üzərini dəyişdim. Belə kəlağayım var, onun üzərini saldım. Bir qədər belə milli ornamentli olsun. Butalıdır. Səmənlərdə bu cür sılıyorum. Ev istiyi tez quruyur, saralıb. Ucları ucu saralıbdır. Qabı yaxşı düzəltdim. İçinə xurma evdə 3 növüdür xanımlar belə. Bu ziyarətdən gələn xurmadır, bu qara xurmadır, bu da rahat aldı. Belə qəşəng 3 hissə belə ayırdım. Bunu soyaq. İnşallah iftarımızı açandan sonra çay süfrəmizi burada açarıq. Çayımızı bura gətirib burada çay içərik inşallah. Allah hamının evlərinə gözəl-gözəl günlər nəsib etsin hər birinizin əzizlərim.
Xanımlar, göbələyi belə qovurdum, suyu tam çəkildi. İndi ağzını söndürdüm xanımlar. Niyə? Çünki hələ iftar açmağı çox var. Mən bunu pişirəcəm, hazır olacaq isti-isti. Sonra soyuyacaq buz kimi. Üzərində peynir də qoruyurdu. Onda yaxşı olma, nəyə lazım olur onda. Belə. İndi hələ ki, bu dursun. İftara yaxın zaman var. Artıq uca pişmiş toyuqdur. Qarışdıracağım. Qaymağını qarışdıracağım. Çökəcəm şişə qaba. Belə xanımlar. Mən öncələr, yəni kanalımıza da var, mən bunu hazırlayanda bujolen yeməyini, xanımlar, soğanı belə qovururdum, hə, üzərinə göbələyi əlavə edirdim. Hə, toyuğu isə ayrıca qızardırdım, sonra birləşdirirdim. Da, indi elə bir tavada edirəm arda-arda, yəni bunun ucu suyu çəkildi də, toyuq da pişib, biraz da qızaracaq göbələyi ilə belə. Hələ bir yarım saat hardısa gözləsin, hələ tezdir. Yarım saat, bir saat yaxınlı gözləməlidir, hə. Dünən də Rauf bundan almışdıq, amma dünən daha axşam çəkiliş etmədim, elə aldıqlarını göstərmədim. Bu, xurma qurusudur. Dünən 1 kilo almışdım. Adi karalüb deyil də o xurmaya, bax, onun qurdulmuşum. Deyil, belə klokda yox, bunu mən gerə torbaya tökəm. Dünən də aldığı, bunu da qarışdırım. Çox yaxşı şeydir. Həm daftıdır, çay içməyə də konfetdənsə, şokoladdansa bu faydalıdır. Elə bir alışverişimiz yoxdur, evdə hər şey var. Bir dənə çörək alıb, bir də bazardan onu alıbmış. Qoşdun kombi. İşıq neçə dəfə sönüb yanıb ona görə rahat. Ona görə hə, daha gedib qoşmadım. 3-4 dəfə sönüb yanıb buydu. Belə bir köhnə paduşka özüdür. İstifadə olunmur əslində balacaydır uşaqlar. Uşaq vaxtının belə paduşka özüdür. Uşaq kravat üçün də belə bir kolaska üçün. Töktüm onu bura, bu da dünən aldığıdır. Onu da tökəcəm. Deyir, hələ həqiqətən də burada elələri var, nəmlidir. Soruşdum, 1 kilosu 3 manat 50 qəpikdir. Bu, deyir, 7 manatlıq gəlib. 7 manatlıq deməli 2 kilo eləyir də, hə. 7 manat ona verir, bu da dünən aldığıdır. Həm 2 ondan. Biraz da süfrəyə qoyum. Qulaqda qalsa, deyir, kiflənər, nəmli kimi də. Belə qab çıxardım, qaba qoyum. Belə. Revan çiçək nənəsinə də danışdı. Çiçək nənə səs atmışsa təbrik. Mənə qıymır, deyir, deyir ki, sənin işin çox olur. Hə, səs atmışdı Revana, bizi təbrik edir. Deyim, Revan, gəl çiçək nənə ilə danışaq. Gün səhər dedim, gəl danışaq. Sonra başım qarışdı işə. Dedim, gəl. Danışdıq çiçək nənə ilə, sonra nənəsi ilə danışdı. Ay can, yaxşı, yaxşı, yaxşı. Qədər daxtıdır ki. Çörəyə də götürüm. Belə xanımlardan da gətirin. Xurma qoyun. Dünənlə biraz burada qaldıq. Mama gətirdik xurmanı. Baxın, bir günə qutardıq. Can, mama qurban səsi də. Mama qurban səsi də. Onlardan da gətirib qoyaram içinə. Hə, xanımlar, başlayın yeməyini hazırlamağa. Baxın, bu salat rəvana qoymuşdum. Bir dəfə yedirdim, azacıq. Təzdən gətirdim, bura qoydum. İndi apardım ki, bəlkə indi acıb yesin. Biraz yenə yedir, yenə biraz qaldı. Yəni, buna xoşanma qədər, yatana qədər bunu da yedirəcəm. Xoşlanıram ki, rəvanın payı qisməti qalanda. Axıra kimi yedirtməyə çalışıram. Dursun bunu, bəzdən yedirdirəcəm. Gözəl yurduma ilk bahar gəlib, ən şirin, ən gözəl
bahar gelip en şirin en güzel arzular gelip tebiyet elinde komşular gelip Nowruz bayramımız mübarek olsun tebiyet elinde komşular gelip Nowruz bayramımız mübarek olsun mübarek olsun mübarek olsun Nowruz bayramımız mübarek olsun mübarek olsun mübarek olsun aziz bayramımız Hanımlar, baxın, göstərmək istəyirəm pişibdi, amma sobadım hələ götürmək istəmirəm, çünki hələ iftarımızın vaxtına var, iftarımız açmaya var. Baxın, göstərmək istəyirəm, rəngini belə qıqlarımızı qızar. Mən bu sadəcə olaraq sobanı söndürəcəm. Onun üçün də elə qalsın, isti-isti də biraz da qızara deyib yoxdur. Çünki hələ yenə vaxtına çox var, hələ bir 20 dəqiqəmiz var. Belə də burada elə masanı hazırladım xanımlar. Burada jülenə qoyacam, salatdır, belə kompotumuzdur. Üstə kənara birincə su dökəcəm, suyumuzu içib iftarımızı açacaq. Yəni yeməyimizi buradan edəcəyik, iftarımızı burada açacaq xanımlar. Sonra mətbəxə səliqə salacağım və qonaq otağımda da televizor işləyir. Orada oturacaq, çayımızı orada içəcəyik. Belə, yəni qonağımız yox, özümüz ehtiyə. Demək, bura bizə daha rahatdır. Belə əzizlərim, jülyen də pişsin, onu da qoyaq. Yəni, daha doğrusu pişibdir. Qarınızı açaq, belə Allah hər birinizin borcularınızı qəbul etsin. Mehlərinizi qəbul etsin, əzizlərim. Hər bir daha bayramınız mübarək olsun. Xanımlar, bugün də mart ayının 21-idir. Yenə belə həyətdən havanı çəkmək istədim. Baxın, hələ paltarlarımızı yığmamışıq. Bugün axşama yəqin quruyar. Tam qurusun, sonra yığacam. Durubdur burada. Bizə narahatçılıq etmir. Belə əzizlərim, dedim, biraz da hər günlə belə qısa-qısa çəkin. Bir vlog hazırlayım. İnşallah ayın 19-unu, 20-sini və bugün 21-i. Bugün çox uzun çəkiliş etməyəcəm. Bugün yalnız aşın hazırlanmasını, dəmlənməsini çəkəcəm. Yəqin ki, axşam iftar süfrəmizi çəkəcəm. Yəni, iftar, bayram süfrəsi birlikdə belə. Yəni, uzun çəkməyəcəm. Çünki dünəndə çox çəkmişəm. Havamızı çəkdim, qoy xatirə olaraq telefonda qalsın. Öncəki illərdəki videolara baxırıq, adama xoş olur. Hə, dedim, bunu da belə çəkim. Nə vaxtsa baxanda bir xatirədir. Bayramda nələr etdik, nələr pişirdim. Adamın özü üçün maraqlı olur, nəyi necə edirəm, hər şeyi unuduram deyə videolara baxıram, yadıma düşür. Hətta reseptlər belə hazırlanma qaydalarını belə unuduram. Bir daha təbrik edirəm baharın gəlişi münasibəti ilə hər birinizin. Bahar elimizə, obamıza, yurdumuza xoş gəlib. Və bizlərə bu günləri yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Qazilərimizə can sağlığı arzu edirəm. Yaşasın bizim gözəl vətənimiz Azərbaycanımız. Həmişə gözəl günlər bizim millətə qismət olsun. Hər bir evlərdə həmişə gözəl günlər yaşansın. Gözəl xoş günlər keçirilsin. Toylar, nişanlar, büsatlar qurulsun əzizlərim. Yəni, yalnız bizi izləyən yox, bizi izləyən, izləyən ümumiyyətlə bütün xalqımın bahar gəlişi münasibəti ilə ürəkdən təbrik edirəm. Keçək evə. Rəvan üçün də belə bir boş qab meyvə doğradım. Xanımlar, birinci bunu yedizdim rəvana. Sonra işlərimi görəcəm. Burada bir dənə yaşıl almadı, kividi, bir də mandarindi belə. Balama yedizdirəcəm. Bir də hamısını birdən yeməz. İnanmıram, bunun hamısını yesin. Gün ərzində dursun belə. Yedizdirərik, hə, belə, burada da, bu da düşür. Bu zəmzəm suyudur, xanımla mama gətirmişdi.
İftar dedim, saxta dedim dursun burada, yadımdan çıxır yoxsa. Sularımıza əlavə edib içirik. Ona görə götürmürəm burada, yaddan çıxır. Düz yemək pişirəndə biraz o kənara qoya bilərəm. Səhər içib bilər, elə səhərdən elə qalıb orada. Belə, gətirəm rəvaşqa, meyvə yedirdirim sənə atam. Hə, xanımlar, ərzaqlarımı da belə düzmüşəm, belə göstərmələrdən istifadə edəcəm. Evdə baxın, yəni daimi izləyicilərimiz, öncəki vlogumu izləyən izləyicilər bilir, mən dayısı qursu da aldım, amma evdə olan buymuş, evdə var imiş xanımlar, baxın, bu qədər evdə var, bu qədər bəsdir. Bu da təmizlənmiş şabalıt aldıq, bilmirəm necə olacaq xanımlar. 500 qram da hamısını istifadə edəcəm, çünki şabalıt uşaqlar çox sevirlər. Biraz kişmiş götürəcəm indi. Bu albuxara da evdə var idi. Belə, bu da yəni, daimi izləyicilərimiz bilir, mən alışveriş edəndə İran düyüsü, İran yox, Hindistan düyüsüydü, səhv etmirəmsə, 1 kilo 800 qramlıq dedim, ondan hazırlayacağım. Amma baxdım ki, xanımlar, o çoxdur, açıb onu bölmək istəmirəm, bəlkə nəsə böyük bir qonaqlıq olsa onu açıb dəmləyərəm. Evdə tamaşamız var, deyirəm də, biz həmişə tamaşa alırıq. Bir kol tamaşa düyüsü evdə var, elə bunu hazırlayacağım. Özümüz də belə niyyətli oluruq, deyələ, yalnız iftarımız açanda yiyəcək. Lazım olar, qonaq kimsə gələrsə, yenə təzə dəmləmək olar. Yəni, qarada evdə var, yenə biraz şabaldım var, köhnədən evdə qabağlı almışdım, ondan bu boyda belə qalıbdır. Hə, o da var, misal üçün kimsə qonaq gəlsin, nə vaxtsa yenə dəmləyib aşqarada hazırlaya bilərəm. Ət də var, soyuducuda, da buzluqda. Burada da belə quyruq götürdüm biraz, quyruqla çox dadı olur. Ət də quzu ətidir, əslində qoyun mu deyim, quzu mu deyim də belə quyruq olmasa da olardı, amma daha dadlı olur da quyruqla. Bir dənə həyətdən indi gedib soğan da gətirəcəm, belə. Yəni bunlardan istifadə edəcəm, zəfəran dəmləyəcəm, zəfəran əlavə edəcəm. Sar kök yox, zəfəran, belə. Şabalıt, qaysısı, əriyi, albuxarası, əti, bu da düyüsü xanımlar. Hazır halına da inşallah süfrəni düzənləyən zaman, dəmə qoyan zaman, süfrəyə düzənləyən zaman çəkərəm inşallah sizlər üçün. İnşallah da yaxşı aşımıza alınır. Qazmağını da bilmirəm. İstəyirəm bu dəfə yumurta ilə düyünü qatığı belə qarışdırıb, töküb qazmaq etmək. Çünki çərşənbələrdə edirdim yuxa açıb. Yumurta ilə onu bəlki xəmir edib, elə yuxa açıb qazmaq hazırlayırdım. Baxıram, uşaqlardan soruşuram, hansı qazmaqdan istəsələr, o cürdə qazmaq edərəm düyünün altına. Xanımlar, əti ayrıca qaynatdım. Baxın, bu da suyudur. Orada soğanı qızartdım, biraz tereyağı əlavə etdim, bir də quyruq tükələrini əlavə etdim, qızartdım. İndi də burada içindən quyruqlardan yenə çıxartdım, bura təkrar əlavə etdim, ətləndə birlikdə qızartdım ki, quyruq yağı çıxsın. Duz istiyorsa dök əlavə etdim, şabalatını da oca tökdük, baxın, oca ət də qızardı geçən. Bunlar da birlikte yine kızardım. Sonra da üzerine soğanı əlavə edeceğim. Ve sonra ucu karıştırmayacağım. Suyunu da süzeceğim içine. Koyacağım təxmini bir 20 dəqiqə, yarım saat kadar belə vamxotda dəmlənsin. Hamısı dadı bir-birinə geçir, karışsın. Şabalıt qarışdıranda əzilir. Onda deyim, şabalıtın hamısını tökmədim xanımlar. Gördüm ki, çox olur. Yarısını tökdüm. Belə. Yəni, düyümüz də azdır, 1 kilodur. Yəni, çox etmədim. Bu da düyümüzdür. Hələ suya qoymamışım. Hələ düyüm dəmləməyə iftara qədər vaxtımız çox var. Ay can. Suyunu da əlavə etdim, süzdüm, soğanı da belə üzərinə düzdüm, o dəmiri qoydum ora, yandırdım altını, artıq sinib. İndi qoyacağım orada, təxmini bir yarım saat pişsin, suyu belə olmayacaq, azalacaq. Tam qurdu olmağını istəmirəm, biraz şirəli olsun da xanımlar. Belə, bu da qaramız hazır. İnşallah iftara doğru da düyünü süzərik. Xanımlar, burada da düyü astım, yayla çorbası da hazırlayacağım. Qaynasını hələ üstünə su əlavə edəcəm. Filtrdə olan su buydu. Belə. Aşqaramız da belə
hazır oldu tam yarım saatte. Qazartdı. Vamhot da qoymuşdum, amma indi qazartdı. Kombi yaxın dayandı ona görə. Söndürdüm. Aşqaramız bu şəkildə hazır. Çox quru deyil, görsünüz, biraz soçnudur. Burada yayla şorbası üçün belə kereyağı qoydum bu tavaya, balaca tavaya. Bir de çayınki yandırmışam. Burada zəfəran dəmləyəcəm. Bura zəfəran qoydum biraz. Çayın ikisini dəmləyim. Belə düyü qaynasın, pişsin. Burada da qarışımı hazırlayacağım. Bura yumurtanı əlavə edəcəm. Haradasa 1-2 xörək qaşığı un. Bir de qatıq. Yəni bu qabla bir qatıq edəcəm. Təzə qatıqdır. Hələ istifadə etməmişik. Açandan sonra kırışka bağlayacağım. Belə qatıqla. Bundan bir qatıq hazırlayacağım. Yumurtalı unlu qarışım belə edəcəm. Sonra bu düyü pişəndən sonra suyundan götürüb az bura əlavə edib qarışdıracağım ki ora əlavə edəndə çürüməsində biraz ilıq olsun. Buranın istiliyindən biraz tökəcəm bura. Belə xanımlar. Bu qəşəng bir şorbadır. Və sonra sonda yağı dağ edəcəm. Yəni bilməyənlər üçün deyirəm, çox xanımlar bilirlər, yəni daim özləri də hazırlayan xanımlar var. Bu yağı dağ edəcəm, üzərinə bol nanə əlavə edəcəm, qovuracam və şorbamız tam hazır olandan sonra üzərinə əlavə edəcəm. Belə qəşəng şorba olur. Baxın, dəmir hələ istidir, yavaş-yavaş belə durur. Xanımlar, belə baxdım, yağ mənə az kimi gəldi. Çünki baxın, bir qazan oldu çorbamız. Biraz da belə ərinmiş kereyağı qalmış dedim. Da hamısını əlavə edeyim buna. Mən öncələr bu şorbanı belə duru kimi edirdim. Amma bu son vaxtlar bir neçə dəfə etdim. Belə qatı olanda xoşuma gəldi xanımlar. Belə artıq hazırdır. Baxın, nanəsini də bol-bol əlavə edirik. Nane kızarmalıdır. Levan geçen göğlandı. Şartı hazırdır nanemiz. İndi revaşkaya yağ ilə verəcəm. Revaşkaya indi yağ ilə verəcəm. Qəşəng qatı oldu revan. Sonra qaldıqca, məsəl üçün qatılaşdı xanımda. Biraz qaynanmış çaynıqdan su əlavə edib isidəndə açmaq olar. Dadı, duzu, yağı, nanəsi hamısı içində bol-bol qəşəng. Artıq bu hazır. İndi də gətirim aşın suyunu qoyum. Hazır oldu. Baxsın çömçə içində. Qırışqasını da örtüm. Telefon zərəti qadardır. Baxın xanımlar. Bu revaşkamın payıdır. Baxın bu cür. Qəşəng. Dadlı olur. Nanəli. Həm kərə dadı gəlir. Yəni kərə yağına etmək lazımdır. Baxın belə gözəllər. Artıq yeməklərimiz hazırdır. Dünü də qoydum dəmə. Belə zəfəranla, kereyağı ilə. Mən də süfrəmizi hazırlayım. Belə. Da yayla şorbamız.